Hörmətli tələbələr, hörmətli dinləyicilər, aqrar sahənin mütəxəssisləri, bugünkü mühazirə hər biriniz üçündür, hər birinizi salamlayıram və bu günləri suvarma sistemlərinin istismarı və ona nəzarət mövzusunda mühazirəni sizin nəzərinizə çatdıracağım. İlk növbədə qeyd etmək lazımdır ki, suvarma sistemlərinin istismarını və ona nəzarəti öyrənmək üçün aşağıdakı plana diqqət yetirmək vacibdir. Burada suvarma sistemləri haqqında ümumi məlumat, suvarma sistemlərinin elementləri, kapalı suvarma sistemləri, açıq suvarma sistemləri, suvarma sistemlərinin istismarı, kollektor, drenaj şəbəkəsinin istismarı. Bunları öyrənmək üçün aşağıdakı ədəbiyyatlardan istifadə edilməsi daha məqsədə uyğundur. Əsas ədəbiyyatlarımız göstərilib. Mən ədəbiyyatları bir-bir saymayacağım. Ancaq qeyd edim ki, bu ədəbiyyatlarla bərabər digər köməkçi ədəbiyyatdan və məqalələrdən də istifadə etmək mümkündür. İlk növbədə mən suvarma sistemlərindən danışmamışdan əvvəl suvarma haqqında qeyd etmək istəyirəm. Yəni, suvarma haqqında dahi alimlərimizin çox fikirləri var. Ancaq ən əvvəl Qur'an-ı Kerimdən bir stat gətirmək istəyirəm ki, Qur'an-ı Kerimdə də göstərilir ki, suvarma vacib şərtlərdən biridir. Ona görə də Furqan surəsində göstərilir ki, biz göydən tərtəmiz su indirdik ki, onunla ölü bir yerə can verək. Yaratdığımız heyvan və insanları sulayaq. Və yaxud da digər bir surədə göstərilir, göydən suyu indirən odur. Bu, həm sizin içməyiniz, həm də içində mal qaranı otardığınız otların bitməsi üçündür. Allah onunla sizin üçün dənli bitkilər, zeytun, xurma, üzüm və başqa meyvələrin hamısından yetişdirir. Həqiqətən də bunların anlayan adamlar üçün dəlillər vardır. Nəhl surəsində göstərilib. Bütün bunlarla onu demək istəyirik ki, suvarmanın vacib olduğu, İstər heyvanlar üçün, istər bitkilər üçün, istərsə də insanlar üçün daima vacib şərtlərdən biri hesab edilir. Ona görə də qeyd etmək lazımdır ki, suvarma suyuna olan ehtiyacı ilk növbədə ödəmək vacib şərtlərdən biridir. Çünki baxmayaraq ki, dünyanın 1/4 hissəsi sudur, bundan yalnız az miqdarda şirin su vardır ki, bu da həm bitkilərin, heyvanların və insanların su ilə təmin edilməsi üçün əsas, deməli, su mənbələrindən biri kimi hesab edilir. Ona görə də bu su mənbələrinin hər birisində suvarma sistemləri düzgün çəkilməlidir ki, ondan kənd təsərrüfatı bitkiləri üçün normal dərəcədə istifadə edilsin. Ümumiyyətlə, statistik məlumatlarda göstərilir ki, yer kürəsində 220-230 milyon milyard hektara qədər, deməli, bu və ya digər dərəcədə kənd təsərrüfatı bitkiləri suvarma şəraitini yetişdirilir. Hansı ki, bundan dünyada istehsal olunan kənd təsərrüfatı məhsullarının 50-55% qədəri alınır. Yəni, bu suvarma şəraitində əsasən istehsal olunan kənd təsərrüfatı məhsulunun 50-55%-dən artığı suvarma şəraitində yetişdirilir. Ona görə də bir suvarılan ərazilərin müəyyən qədər genişləndirilməsi, ondan daha məhsuldar istifadə edilməsi vacib şərtlərdən biri kimi hesab edilir. Nəinki dünyada, o cümlədən də Respublikamızda suvarılan ərazilər daha genişdir. Yəni, qeyd etmək lazımdır ki, Azərbaycan ərazisində əsasən suvarma daha qədimdən başlamış, ancaq ilk növbədə indi statistik məlumatlar haqqında mən qeyd edəcəm, qeyd etmək lazımdır ki, hal-hazırda 1,4 milyon hektardan bir qədər də artıq ərazi bu və ya digər dərəcədə suvarma şəraitində kənd təsərrüfatı bitkiləri yetişdirilir. Hansı ki, burada istehsal olunan kənd təsərrüfatı məhsulları, Respublikada istehsal olunan kənd təsərrüfatı məhsullarının 80-85%-dən artığını təşkil edir. Bütün bunlarla onu deməyə əsas verir ki, bu suvarılan ərazilərdə müxtəlif dərəcədə meliorativ tədbirlər aparmaqla, suvarma sistemlərini nizamlamaqla bu və ya digər dərəcədə həmin ərazilərin genişləndirilməsi mümkündür. Və aparılmış tədqiqatlar göstərir ki, belə suvarılan ərazilərin miqdarını 3
3,5 milyon hektara kadar artırmak mümkündür. Bu da neyin sayesinde? Esasen qeyd etdiyimiz kimi müxtəlif meliorativ tədbirlər nəticəsində suvarma sistemlərinin yeniləşdirilməsi nəticəsində müasir suvarma üsullarından istifadə etməsi nəticəsində bu ərazilərin genişləndirilməsi mümkündür. Qeyd edim ki, statistik məlumatlarda Respublikamız ərazisində olan suvarılan ərazilərin dinamikası aşağıdakı şəkildə olmuşdur. Belə ki, 1913-cü ildə 220 milyon hektar olduğu halda bu 2006-cı ildə həmin ərazilər artırılaraq 1,4 milyon hektardan artıq ərazini təşkil etmişdir. Bu da görünür ki, həmin ərazilərdə müxtəlif dərəcədə həm meliorativ tədbirlər nəticəsində, həm müasir suvarma üsullarından istifadə etməklə, suvarma sistemlərini yeniləşdirməklə bu ərazilər günü-gündən artmağa davam edir. Bütün bunlar onu deməyə əsas verir ki, kənd təsərrüfatı bitkilərinin optimal dərəcədə su ilə təmin etmək üçün suvarma sistemlərinin istifadəsi vacib şərtlərdən biri kimi hesab edilir. Respublikamız götürəndə Qafqaz ölkələri arasında su ilə, yəni şirin su ilə qıt olan dövlətlər siyasındadır. Yəni, burada şirin suyun miqdarı xeyli azdır. Belə ki, bizim ölkəmizə daxil olan suvarma suyunun bir hissəsi Kürçayından, digər bir hissəsi isə Araz çayı ilə təmin edilir ki, bunun da hər ikisi başlanıcına baxmayaraq qardaş Türk Respublikasından götürür, Türk ölkəsindən gəlir. Ancaq müxtəlif dərəcədə Ermənistan ərazisindən keçəndə orada müəyyən qədər çirklənmələrə məruz qalır ki, bu da suyun müəyyən qədər keyfiyyətinin pisləşməsinə gətirib çıxardan əsas amillərdən biri kimi hesab edilir. Ona görə də Respublikamızın əsas su mənbələrindən biri Kür çayıdır. Suvarma sistemləri deyəndə əsasən burada nələr nəzərdə tutulur? Qeyd etmək lazım ki, suvarma sistemləri suvarılan ərazidən, su mənbəyindən, su qəbul edici, su nəqli edici kanallardan, onun üzərindəki hidrotexniki yollardan, istehsalat buralarından, rabitə sistemlərindən və bununla bərabər həm də kollektor drenaj sistemindən ibarət təşkil edilmişdir. Belə sistemlərin layihələndirilməsindən məqsəd kənd təsərrüfatı bitkilərini kəmiyyətcə, həm də keyfiyyətcə deməli, torpağın münbütlüyünü qoruyan su mənbələrlə təmin etməkdən ibarətdir. Burada əsasən Kür çayı üzərində yerləşən əsas su anbarları qeyd edilmişdir. Az bundan əvvəl qeyd elədim ki, bizim su mənbələrini təşkil edən əsasən Kür və Araz çaylardır. Bunların üzərində müəyyən su anbarları qurulmuşdur ki, bu su anbarları özləri bilavasitə kənd təsərrüfatı bitkilərini su ilə təmin etmək üçün həm də su mənbələri kimi hesab olunur. Ona görə də Kür çayının üzərində yerləşən bir neçə su mənbələri haqqında qeyd etmək istəyirəm. Əsasən burada Mingəçevir su anbarıdır. Mingəçevir su anbarı 1953-cü ildə istifadəyə verilib və həmin ərazidə onun sahəsi 605 kvadrat kilometr təşkil edir. Şəmkir ərazisində Şəmkir su anbarı isə 116 kvadrat metrdir ki, bu da 2,68 kilometr su tutur. İkinci bir deməli su anbarı Yenikənd su anbarıdır. Yenikənd su anbarının sahəsi 23,2 kvadrat kilometr, həcmi isə 1,58 kub kilometr təşkil edir. Və Varvara su anbarıdır ki, bu da əsasən sahəsi 22,5 kvadrat kilometr, həcmi isə 0,6 kub kilometr təşkil edir. Bütün bunlarla onu demək istəyirəm ki, ərazidə su anbarları əsas su mənbəyi olmaqla müəyyən ərazilərin həm nəinki su ilə təmin edilməsi, suvarma su ilə təmin edilməsi, həm də bunlardan bir neçəsində elektrik enerjisinin alınması üçün istifadə edilir. Burada qeyd etmək lazım ki, həmin Kür çayının üzərində olan Mingəçevir su anbarından iki kanal, yəni yuxarı Şirvan və yuxarı Qarabağ kanalı fəaliyyət göstərir ki, bunlar da hər ikisi 1953-55-ci illərdə istismara verilmişdir. Və burada bir balaca haşiyə çıxıb qeyd etmək istəyirəm ki,
bu kanalların üzeri bitum örtüklerle örtülmediğinden müəyyən qədər su itkilerine sebep olur ki, bu su itkileri de arazinin bu veya diğer derecede şorlaşmasına, bataklaşmasına, izafi nemliğin bir sözle artmasına sebep olan esas vasitelerdir. Ona göre de her hansı bir yerde suvarma sistemlerinden istifadə edən de İlk növbədə onların layihəsi edilərkən yamaçların bitum örtüklərlə örtülməsi, asfalt beton örtüklərlə örtülməsi vacib şərtlərdən biri kimi qeyd edilməlidir. Ancaq bununla yanaşı qeyd etmək lazım ki, əgər bunlar olmazsa, onların yamaçları daha möhkəm sıxlaşdırmaqla və yaxud da duzla deməli möhkəm sıxlaşdırılması vacib şərtlərdən biri kimi hesab edilir ki, bu da ərazidə, bu və ya digər dərəcədə İzafi nemliğin artmasına, həddindən artıq su itkisinə yol vermir. Ümumiyyətlə, Respublikamız qeyd etdi ki, su ilə çox qıt olan dövlətlər siyasındadır. Əsasən burada yeri su suyu ehtiyatları 32,2 milyard kubmetr təşkil edir ki, bu da yeraltı suyu ehtiyatları isə 5,2 milyard kubmetrdir. Yəni, bunun əsasən 70%-ə qədər Respublikanın ərazisi kənardan gələn, qeyd etdiyimiz kimi, suvarma kanallarının, çayların, su mənbələrinin hesabına ərazilərimiz suvarılır. Ona görə də Respublikada kanalların ümumi uzunluğu statistik məlumatlara görə 55.755 kilometrdir ki, bundan 2.174 kilometri magistral kanallar, 8.014 kilometri təsərrüfatları arası kanallar, 41.557 kilometr isə təsərrüfat daxili kanallar təşkil edir. Respublikamızda əsasən bu kanallar faizlə də hesablanmışdır və sxemdə göstərildiyi kimi əsasən magistral kanallar 4,2%, təsərrüfatlar arası kanal 15,4% və təsərrüfat daxili kanal 80,4% təşkil edir. Su mənbələrindən qeyd elədiyim kimi həm Kür və Araz çaylarını göstərdik və bununla yanaşı Samur Abşeron kanalı da əsas su mənbələrindən biridir. Bunlar hər deməli su müəyyən qədər su anbarlarını qidalandırır və bu su anbarları ilə bərabər həm də müəyyən qədər arsenlar, su arsenlar vardır ki, bunlar da suvarmada bu və ya digər dərəcədə su mənbələri kimi istifadə edilir. İlk növbədə qeyd etmək lazımdır ki, artsan və subartsanlar dedikdə bunlar bir-birindən tamamilə fərqlidir. Yəni artsanlar öz axımı ilə torpaqdan çıxan su olduğu halda, subartsanlar isə müəyyən qədər deməli nasos stansiyaları vasitəsilə, nasoslar vasitəsilə təzyiqlə torpaqdan çıxan sudur ki, bu da kənd təsərrüfatı bitkilərinin suvarılmasında bu və ya digər dərəcədə su mənbəyi kimi istifadə edilir. Hazırda çay suyundan su təchizatı, suvarma, sənaye elektrik enerjinin istehsalı, su nəqliyyatı, rekreasiya məqsədi ilə, yəni gəzmək üçün, idman üçün və deməli, sağlamlıq mənbəyi kimi, bununla yanaşı balıqçılıq təsərrüfatında və digər məqsədlər üçün bu və ya digər dərəcədə istifadə edilir. Və göstərdik ki, Respublikamızın bu su mənbələri ilə bərabər həm də müəyyən qədər çay və göllər vardır ki, bunlar da Respublikanın əsas su mənbələrini təşkil edir. Ümumiyyətlə, statistik məlumatlara görə Azərbaycanda 8400-ə yaxın çay və o cümlədən də 700 göl belə fəaliyyət göstərən əsas deməli, su anbarlarından biri kimi hesab olunur. Respublikamızın əsasən suvarılan torpaqları göstərildiyi kimi 11 bölgəyə bölünmüşdür. Bunlar Abşeron, Bakı, Gəncə, Qazax, Şəki, Zaqatala, Lənkəran, Astara, Qubaq, Xaçmaz, Aran bölgəsi, Yuxarı Qarabağ bölgəsi, Dağlı Şirvan ərazisi, Kəlbəcər, Laçın, Naxçıvan və s. bu kimi deməli, torpaqlar istifadəçiliyə bölünmüşdür ki, bunların hər birisində suvarma sistemlərinin genişləndirilməsi və müasirləşdirilməsi, bərpa olunması vacib şərtlərdən bir kimi qeyd edilir. Hal-hazırda bu yönümdə böyük işlər gedir. Respublikamızın 20%-dən artıq torpaqları bilirik ki, işğal altında idi. Bu günləri Allahın bu gününə çox şükür ki, gözəl, güclü, qüvvətli ordumuzun sayəsində, rəşadətli ordumuzun sayəsində həmin ərazilər bərpa olundu və orada da su anbarlarımız var ki, bu su anbarları
kənd təsərrüfatı sahələrinin suvarılmasında, su mənbəyi kimi və elektrik enerjisinin alınmasında su mənbələri kimi istifadə edilməsinə başlanıb. Bu, əsasən 1975-ci ildə istifadəyə verilmiş, istismara verilmiş su qovşağı və ikinci bir sərsəy su anbarıdır ki, 1976-cı ildə bu da istismara verilmişdir. Çox şükürlər ki, bu hal-hazırda həmin su mənbələrindən istifadə etməklə Bərdə, Tərtər, Ağcabədi, Ağdam ərazilərinin müəyyən qədər su ilə təmin edilməsi xeyli asanlaşacaq ki, bu da kənd təsərrüfatı bitkilərindən yüksək və keyfiyyətli məhsul götürülməsinə şərait yaradan əsas amillərdən biri kimi qeyd edilir. Ümumiyyətlə, suvarılan ərazilər haqqında biz burada kanallar və onların suvardığı ərazilər, onların uzunluğu haqqında məlumat verək. Statistik məlumatlara görə yuxarı Qarabağ kanalı istismara verildiyi 1958-ci ildən istismara verilmişdir. Uzunluğu 172 km, su buraxma qabiliyyəti 113 kub metr saniyədə xidmət etdiyi ərazi 90 min hektardan artıq ərazinin su ilə təmin edir ki, bunun da əsas su mənbəyi Mingəçevir su anbarı və eləcə də Kür çayı təşkil edir. 1958-ci ildə istismara verilmiş yuxarı Şirvan kanalının uzunluğu 120 km, su buraxma qabiliyyəti 78 kub metr saniyədə və xidmət etdiyi ərazi 100 min hektardan artıq ərazini su ilə təmin edə bilir, suvarma su ilə təmin edilməsinə şərait yaradır. Bunun da əsas mənbəsi Mingəçevir su anbarıdır. Baş Mil kanalı 1976-cı ildən istismara verildiyinə və 37,2 km uzunluğudur. Su buraxma qabiliyyəti 80 kub metr saniyədə və xidmət etdiyi ərazi 120 min hektardan artıqdır ki, bu öz başlanıcını Araz çayından götürür. Son illərdə daha da müasirləşən Samur Abşeron kanalı 1940-cı ildə istismara verilmişdir. 183,3 km uzunluğudur. 55 kub metr saniyədə su buraxır və xidmət etdiyi ərazi 90 min hektardan artıqdır ki, öz başlanıcını Samur çayından götürmüşdür. Və baş Milmuğan kanalıdır. Bu da 1960-cı ildə istismara verilmişdir. 3,4 km uzunluğundadır və əsasən deməli Araz çayından öz başlanıcını götürür. Bunlarla yanaşı həm də qeyd etdik ki, son illərdə yeni istifadəyə, yəni son günlərdə istismara verilmiş su qovşağı, digər su sərsək su anbarı hər ikisi də müasir suvarma kanallarından istifadə etməklə kənd təsərrüfatı bitkilərinin suvarılmasına xidmət edən əsas su mənbələrindən biri kimi qeyd edilmişdir. Ümumiyyətlə, biz su mənbələrindən danışanda qeyd etməliyik ki, suvarma şəbəkəsi özü konstitusiyasına görə və deməli istismarına görə iki yerə bölünür. Bunlardan biri nəql edici kanallar, ikinci isə təmizləyici kanallar, tənzimləyici kanallardır. Yəni, su əsasən nəql edici kanallar suyun nəql edilməsi üçün, tənzimləyici kanallar isə onların müəyyən qədər deməli lazım olanda suyun nizamlanması üçün vacib olan əsas suvarma şəbəkələridir. Bu suvarma şəbəkələri özləri, yəni nəql edicilər bölünür iki yerə. Magistral kanallar, paylayıcı kanallar. Magistral kanallar Respublikamızda əsasən təşkil edir Yuxarı Şirvan kanalı, Yuxarı Qarabağ kanalı, Samur Abşeron kanalı və s. bu kimi kanallar magistral kanalları təşkil edir ki, buradan da həm təsərrüfat daxili, təsərrüfatlar arası və s. bu kimi kanallara suvarma suları nəql edilməsi üçün şərait yaradılır. Magistral kanallarla bərabər həm də paylayıcı kanallar vardır ki, bu paylayıcı kanallar qeyd etdiyimiz kimi iki hissəyə bölünür. Təsərrüfatlar arası kanallar, təsərrüfat daxili kanal. Nədir təsərrüfatlar arası kanallar, nədir təsərrüfat daxili kanallar? Təsərrüfatlar arası kanallar bir neçə kəndin ərazisində, əvvəllər kolxoz, safxoz deyirdik, indi bir neçə kəndin ərazisində, yaşayış məntəqələrinin arasında olan kanallardır ki, bir neçə kəndi su ilə, ərazisini su ilə təmin etmək qabiliyyətinə malikdir. Təsərrüfat daxil kanallar isə həmin kəndin dərkində olan bir neçə təsərrüfatın özünə, yəni fermer təsərrüfatlarına suvarma suyunu vermək üçün istifadə edilən kanallar sistemidir. Təsərrüfatlar arası kanallar göründüyü kimi bitum örtüklərlə üzəri örtülmüşdür. Deməli, müəyyən qədər asfaltla, betonla üzəri örtülmüşdür ki, bunun da özünün böyük əhəmiyyəti var. Nədir əhəmiyyəti? İlk növbədə su itkilərinin qarşısı alınır.
Yani eğer o torpaq məcralı kanallar olarsa, torpaq məcralı kanallardan müəyyən qədər maili istiqamətində su sızmağa başlayacak. Bu da həmin ərazilərdə izafi nəmliyin yaranmasına səbəb olacak ki, müəyyən həddən sonra bu həmin ərazilərin şorlaşmasına, bataqlaşmasına, izafi nəmliyin artmasına səbəb olan əsas amillərdən biri kimi qeyd edilir. Məhz bu baxımdan da qeyd etmək lazımdır ki, həmin kanalların üzeri ya beton örtüklərlə ya beton örtüklərlə örtülməsi vacib şərtlərdən biri kimi qeyd edilir. Bəyək mən qeyd elədim orada su mənbələrini. Azərbaycanın suvarılan ərazi olmaları ta qədimdəndir. Belə ki, Araz çayından əvvəllər çəkilmiş yuxarı Xanqızı, aşağı Xanqızı, qədim Xanqızı adı ilə adlanan kanallar belə kanallardan biridir. Yəni son illərdə Sovetlər dönəmində müəyyən qədər üzəri beton örtüklərlə örtüldü ki, bu da Orcanikidze kanalı kimi tanınırdı. Yəni o bölgədən olanlar bu kanalı daha yaxşı bilir. Həmin kanallardan müəyyən qədər ərazilərin suvarılmasına istifadə edildiyinə baxmayaraq, həddindən artıq, yəni o köhnə vaxtlarında beton örtüklər deyil, torpaq məcralı olan vaxtı həmin kanallardan həddindən artıq su itkiləri olduğundan Beyləqan Ağcabədə ərazisinin bir hissəsi suvarma suyu ilə təmin edilirdi. Ancaq digər bir hissəsi müəyyən qədər qunuz suyun səviyyəsi qalmış, o ərazilər bataqlaşmış, şoranlaşmışdılar. Və buna görə də sonradan o kanallar müəyyən qədər məcrasını dəyişməklə, beton örtüklərlə örtülməklə istifadəyə verilmişdir ki, bu da ərazinin suvarma suyu ilə təmin edilməsinə şərait yaradan əsas amillərdən biridir. Hansı ki, o qeyd etdiyim köhnə Xanqızı, qədim Xanqızı adı ilə adlanan bu kanal son illərə qədər öz zini həmin yerlərdə göstərirdi. Digər bir slaytdə göstərdiyimiz təsərrüfat daxili kanaldır. Burada da gördüyünüz kimi yamaçlar bitum örtüklərlə örtülmüşdür ki, bu da müəyyən qədər su itkilərinin qarşısının alınmasında əsas rol oynayan amillərdən biri kimi qeyd edilir. Biz müasir suvarma sistemlərlə bərabər, həm də müasir deməli, suvarma üsullarından qeyd etmək lazım ki, burada da gördüyünüz ana boru qapalı suvarma sistemlərinə daxil edilir. Təsərrüfatlar arası kanaldır Tərtər rayonu ərazisində. Burada təsərrüfatlar arası kanalın üzərində müəyyən qədər qurğular var, hidrotexniki qurğular vardır ki, bu hidrotexniki qurğular həm suyun normal dərəcədə idarə edilməsi, tənzimlənməsi üçün, həm də digər tərəfdən suyun qarşısının yaxşı alınması üçün şlüzlərdən istifadə edilir. Burada da yenə həmin suvarma kanalından müəyyən qədər paylayıcı kanallardır ki, bu kanallardan sahələrə suvarma suyunun verilməsidir, borulardan istifadə edilir. Çox təəssüflər ki, bizim respublikamızda hal-hazırda belə su götürücü qurğulardan bir o qədər də istifadə edilmir, ancaq müəyyən vaxtlarda bu sifonlardan müəyyən qədər istifadə edilmişdir. Ümumiyyətlə, suvarma sistemləri deyəndə nəyi nəzərdə tuturuq? Sizin burada nəfə var mı yazmaq? Suvarma sistemləri deyəndə qeyd elədik ki, əsas burada suvarma mənbələri nəzərdə tutulur. Fərz edək ki, bizim hər hansı bir suvarma mənbəyidir bu. Suvarma mənbəyindən suyu sahəyə vermək üçün ilk növbədə burada baş qurğu olmalıdır. Baş qurğu. Bu baş qurğu ilə bərabər, fərz edək ki, sahələrimizdə bunlardır. İlk növbədə qeyd etmək lazımdır ki, bütün bu sahələr həmişə çalışdığımız qədər bərabər hissələrə bölünməlidir. Ancaq hal-hazırda torpaqların islahata getdiyi bir vaxtda bəyən fermerlərin ərazisi böyük, bəzisində kiçik sahələr təşkil edir. Ancaq biz ümumi suvarma sistemləri haqqında qeyd edəndə göstərir ki, həmin baş qurğudan sahəyə və suyu verəcək ərazi adlanır bu magistral kanal. Magistral kanal əsasən baş qurğudan və su mənbəyindən suyu götürərək təsərrüfatlar arası kanala vermək üçün istifadə edilən kanallara deyilir. Və burada əsasən qeyd etdiyimiz kimi bu sahənin tam su ilə təmin edilməsi üçün ərazinin təsərrüfat daxili, təsərrüfatlar arası kanallardan istifadə edilir ki, təsərrüfatlar arası kanal magistral kanaldan suyu götürüb təsərrüfat daxili paylayıcı kanallara verilməsi üçün istifadə edilir. Təsərrüfatlar arası kanaldan su təsərrüfat daxili paylayıcı kanallara verilir. Təsərrüfat daxili paylayıcı kanallara. Bunlardan isə su müvəqqəti suvarma kanallarına verilərək deməli istifadə edilir. İndi tək bunlardır mı suvarma sistemləri?
Xeyr, bununla yanaşı qeyd etmək lazımdır ki, suvarma sistemlərinin üzərində həmişə körpülərin olması vacib şərtlərdən biridir. Çünki hər hansı bir yerdə sahələrə keçmək üçün maşınlar deməli hərəkət etməsi üçün hidrotexniki qurğu kimi körpülərin olması vacib şərtlərdən biri hesab edilir. Və bir əsas burada bir dənə şülüzdür və digər deməli yerlərdə də şülüzlərin qoyulması vacib şərtlərdən biridir ki, şülüzlər suyu buraxmaq üçün istifadə edilən əsas qurğulardan biri kimi hesab edilir. Və qeyd etmək lazım ki, suvarma sistemlərinə burada bütün sahənin kənarları boyu yolların olması vacib şərtlərdən biri kimi qeyd edilir. Yəni, o yollar suvarma sistemlərinə birbaşa daxildir ki, həmin yollar vasitəsilə həm su işçiləri, həm cuarlar getməsi üçün deməli, yollar olmalıdır. Bu yollarda əsasən düz magistral kanala qədər, o cümlədən də su mənbəyinin ətrafında yolların olması vacib şərtlərdən biri kimi hesab edilir. Bununla yanaşı qeyd etmək lazımdır ki, suvarma sistemlərinə daxil olan əsas məsələlərdən biri bu yolların ətrafında olan kanallardır. Bax, meşə zolaqlardır. Meşə zolaqlarının olması suvarma sistemlərinin ətrafında vacib şərtlərdən biridir. Niyə? Çünki meşə zolaqları həmin yerlərdən müəyyən qədər su itkiləri olur ki, bu su itkilərinin qarşısının alınmasında əsas rol oynayır. Yəni, su itkiləri həm də kanalın üzərindən müəyyən qədər örtür ki, bu da kanal üzərində buxarlanmanın da miqdarını müəyyən qədər artırır. Bu azaldır. Bununla yanaşı kanallara digər yerlərdən yad cisimlərinin tökülməsinin müəyyən qədər qarşısını alır. Bütün bunlar hər birisi nəyə xidmət edir? Suvarma sistemlərinə xidmət edən əsas meşə zolaqlarıdır ki, bu meşə zolaqları bütün sahələrin kənarlarında da vacib sayılan əsas elementlərdən biri kimi hesab edilir ki, bu da suvarma sistemlərinə daxildir. Və meşə zolaqlarının digər bir müsbət cəhəti ondan ibarətdir ki, bütün tarlaların ətrafında olmaqla onlar müəyyən qədər zərərvericilərin məhv edilməsində böyük rol oynayır. Külək eroziyasının qarşısının alınmasında böyük rol oynayır. Ona görə də meşə zolaqları həm tarlaların kənarında, həm də bütün suvarma sistemlərinin kənarında olması vacib şərtlərdən biri kimi hesab edilir. Bütün bunlarla yanaşı suvarma sistemlərinə daxil olan əsas elementlərdən biri də kollektor drenaj şəbəkəsinin olmasıdır. Nədir drenaj şəbəkəsi, nədir kollektor? Drenaj şəbəkələri əsasən suvarma suları müvəqqəti atlarla sahənin deməli kənarlarına çıxır. Nəticədə həmin ərazi müəyyən qədər su ilə örtüldüyündə, suyun axması üçün yer olmayanda o sahənin bir hissəsi çeyllənir. Orada su artıq qalır, su artıq qalanda torpağın həddindən artıq struktur vəziyyətinin pisləşməsinə gətirib çıxardır. Ona görə də bütün sahələrin kənarlarında drenaj şəbəkələrinin olması vacib şərtlərdən biridir ki, bu drenaj şəbəkələrdə suyu kənarlaşdırıb yenidən kollektora gətirib ötürür ki, kollektor vasitəsilə də bu sahənin tamam kənarına axıdılması üçün istifadə edilən əsas qurğulardan biri kimi hesab edilir. Ona görə də qeyd etmək lazımdır ki, suvarma sistemlərinin elementlərinin içərisində kollektor drenaj şəbəkəsində olduqca böyük əhəmiyyəti vardır. Və ortada göstərdiyim müvəqqəti suvarma kanalları, bu müvəqqəti suvarma kanalları daimi olaraq dəyişilir. Ona görə də torpaq məcraları olması məqsədə uyğun hesab edilir. Yəni burada müəyyən qədər həmin deməli müvəqqəti suvarma kanallarda əsas rol oynayan amillərdən biri kimi qeyd edilir. Burada göstərmişik slaytda da əsasən su mənbəyi, orada olan çay su mənbəyi əsasən qeyd etdiyimiz kimi həm su anbarları ola bilər, həm artsanlar, su artsanlar və s. və bütün baş qurğular haqqında, magistral kanal, paylayıcı kanallar haqqında biz artıq müəyyən qədər söhbətimizi apardıq ki, burada da göründüyü kimi əsasən suvarma kanalları ilə bərabər stoplayanlar, yol şəbəkəsi də bu suvarma sistemlərinin elementlərinə daxil olan əsas hissələrdən, elementlərdən biridir. Ümumiyyətlə, suvarma sistemləri qeyd etmək lazımdır ki, konstruksiyasına görə onlar tikiləndə 3 formada tikilə bilər. Bunlardan biri açıq şəbəkəli, qapalı şəbəkəli və birgə şəbəkəli suvarma sistemləridir. Açıq şəbəkəli sistemlər nədir?
açık şəbəkəli sistemlər haqqında bayaqdan danışdığımız bu kanalların olmasıdır. Yəni onların üst hissəsi tamamilə açıqdır. Bunlardan su itkiləri müəyyən qədər itkiyə gedir. Ona görə də açıq suvarma şəbəkələrinin müəyyən qədər mənfi xüsusiyyətləri vardır. Nədir o mənfi xüsusiyyətləri? Mənfi xüsusiyyətləri odur ki, torpaq məcraları olanda həddindən artıq su itkisinə yol verilir, beton üzlüklərlə örtülmüş olanda da müəyyən qədər su itkisinə yol verilir. Ancaq bəzilərdə isə bu suvarma şəbəkələri qapalı suvarma sistemlərindən istifadə edilir. Bunun haqqında da müəyyən qədərdən sonra qeyd edəcəm. Ancaq slaydımızda göründüyünə görə biz yağışlı yağdırma üsulunda əsasən iki formada, yəni birgə şəbəkəli suvarma sistemlərindən istifadə edilir ki, bunun haqqında qeyd edəcəm. Burada göstərmək lazımdır ki, yağış yağdırıcı aparatlara suvarma suyu su mənbəyindən müəyyən qədər açıq suvarma sistemlərindən, suvarma şəbəkələrindən gəlsə də, onun aparata verilən vaxtı, yəni yağış yağdırıcı qurğulara verilən vaxtı qapalı suvarma sistemlərindən istifadə edilməsi vacib şərtlərdən biri hesab edilir. Niyə? Çünki həmin yerlərdə yağış yağdıran suvarma aparatlarına suvarma suyunun verilməsi təzyiqlə verilməlidir ki, o təzyiq vasitəsilə də yağış yağdırıcılar rahat işləsin. Ona görə də mütləq suvarma şəbəkəsi, açıq tipli suvarma şəbəkəsindən istifadə edilsə də o qurğuya verilən vaxtı qapalı suvarma şəbəkələrindən istifadə edilir. Qapalı suvarma şəbəkələrinin digər bir üstün cəhəti əsas ondan ibarətdir ki, açıq suvarma şəbəkələrində müəyyən qədər torpaq itkisinə yol verilsə də qapalı suvarma şəbəkələrində torpaq itkisinə bir o qədər yol verilmir. Qeyd etdiyimiz kimi qapalı suvarma şəbəkələri açıq suvarma şəbəkələrindən fərqli olaraq torpağın alt hissəsinə basdırılır. Bu müəyyən yerlərdə ərazinin geoloji şəraitindən asılıdır. O suvarma xəttinin getməsindən asılı olaraq torpağın 1 metrdən də daha dərinliyə basdırılır ki, bu zaman onun üzəri torpaq örtüldükdən sonra əkin sahəsi kimi bunlardan istifadə edilməsi mümkün olur. Bu da onu göstərir ki, qapalı suvarma şəbəkələrində müəyyən qədər torpaqdan istifadə əmsalı artır. Bu, ən müasir üsullarda daha çox istifadə edilir. Və qeyd etmək lazımdır ki, müəyyən ərazilərdə sahənin aşağı relyefin aşağı hissəsindən yuxarı hissəsinə suvarma suyun verilməsində belə qapalı suvarma şəbəkələrindən istifadə edilir. Məsələn, adicə Gəncənin özünə gələn suyun bir hissəsi Kür çayından gəlirdi. O Kür çayından Gəncə şəhərinə suyun gətirilməsi üçün qapalı boru kəmərlərindən, boru şəbəkələrindən istifadə edilirdi ki, bu da həmin yerdən nasos vasitəsilə suyu vuranda, deməli, digər yerlərdə su mənbəyi kimi ondan istifadə etmək mümkün olurdu. O cümlədən təsərrüfatlarda da belədir. Yuxarı Şirvan kanalında, Qarabağ kanalının özündə müəyyən qədər belə qapalı suvarma sistemlərindən istifadə edilir. Və qapalı suvarma sistemlərində qeyd etdiyimiz kimi su səviyyəsini suvarılan əraziyə görə tutduğu mövqelərdən, yer səthinin mailliyindən və digər bu kimi amillərdən asılı olaraq qapalı suvarma şəbəkələri mexaniki üsulla su verilə bilir, bir də öz axımı ilə su verilə bilir. Ona görə də onlara müəyyən qədər, əgər maillik aşağıya doğru hərəkət edirsə su, bu zaman öz təzyiqi ilə verilə bilər. Ancaq maillik qeyd etdiyimiz kimi yuxarı istiqamətədirsə, bu zaman həmin suyu müxtəlif nasoslardan, nasos stansiyalarından istifadə etməklə verilməsi mümkün olur. Və mexaniki üsulla suyun borulardakı hərəkəti, lazımı basqı nasos stansiyasının köməyi ilə əldə edilir ki, bu da burada həmin nasos stansiyaları ola bilər, səyyar nasos stansiyaları, üzən nasos stansiyaları və stasionar nasos stansiyalarından ibarətdir. Bunlar əsasən həmin yerdə nasos stansiyalarının işlədilməsindən asılı olaraq növləri seçilir. Digər bir slaydımızda əsasən zolaqlarla suvarmanı biz göstərmişik. Zolaqlarla suvarmada əsasən burada göstərdiyimiz kimi kanal, açıq tipli kanaldan ibarətdir. Burada suvarma suyunun verilməsi üçün sahəyə sifonlardan istifadə edilir. Bayaq qeyd etdiyim kimi, bu ərazidə müəyyən qədər su gəlib toplaşır. Suyun toplaşmasına səbəb nədir? Suyun toplaşmasına səbəb həmin yerdə drenaj sisteminin
olmamasıdır. Eğer böyle yerlerde drenaj sistemleri çekilmiş olsa, onda suvarma suyu daha rahat kenarlaştırılabilir. Ben qeyd etdik ki, suvarma sisteminin faydalı iş əmsalının yüksəldilməsində əsasən burada da qeyd etdiyimiz kimi açıq suvarma şəbəkələrində həddindən artıq torpaqdan faydalı iş əmsalı artıq olur. Ona görə də biz onların nizamlanması üçün mütləq kapalı suvarma şəbəkələrindən və bununla yanaşı birgə şəbəkəli suvarma sistemlərindən istifadə etməklə həmin əraziləri su ilə təmin edə bilirik ki, bu da torpaqda faydalı iş əmsalının artmasına böyük köməklik göstərir. Və suvarma sisteminin düzgün qurulmaması, növbələkin tarlalarının düzgün yerləşdirilməməsi, kiçik tarlalarda yerləşdirilməsi, suvarma sisteminin düzgün istismar edilməməsi nəticəsində hesablanan suyun müəyyən hissəsi faydasız olaraq itir. Bu nəyə görə belədir? Çünki kiçik fermer təsərrüfatlarında növbəli əkinlər düzgün qurulmur və nəticədə suvarma suyunun aparılması üçün sahənin bir yerində bir deməli bu bitki elə bir formada əkilməlidir ki, növbə ilə həmin sahələr suvarıla bilsin. Ancaq bizdə elədir ki, bir sahədə pambıq əkir, digərində isə böyründə yonca əkir. Bu hər iki sahənin eyni vaxtda suvarılmasında həddindən artıq faydalı şəmsalı aşağı düşür. Ancaq burada arada da digər bir bitki əkir, bunun suvarılması lazım deyilsə, məsələn götürək dəmli taxıl bitkiləridir. Bu sahədə isə boş qaldığından əsasən suvarma sistemləri burada müəyyən vaxtlarda bir sahədən digər sahəyə suyun verilməsi zaman düzgün işləmir. Bu da onu göstərir ki, həmin ərazilərdə həddindən artıq su itkiləri olur. Ona görə də hər hansı bir yerdə suvarma sistemlərindən düzgün növbəli əkinlərə düzgün riayət edilməklə istifadə edilsə, bunda deməli sudan istifadə əmsalı müəyyən qədər artıq normal olacaq ki, bu da suvarma sistemlərinin faydalı iş əmsallarının yüksəlməsinə birbaşa təsir edən əsas amillərdən biri kimi hesab edilir. Suvarma sistemində su itkisinin azaldılması yollarına diqqət yetirək, burada əsas məsələlər bir neçə deməli məsələlərdir ki, bunlara diqqət yetirmək vacib şərtlərdən biridir. Suvarma sistemlərinin su itkisinin azaldılması üçün yaxşı olar ki, kanalların dib və yamaçları daimi olaraq beton örtüklərlə örtülsün. Beton örtükləri yoxsa qapalı suvarma sistemlərindən istifadə edilsin. Birgə şəbəkəli suvarma sistemlərindən istifadə edilsin. Əgər bunlar yoxsa kanalların dib və yamaçları kil qatı ilə örtülmüş olsun. Kil qatı da yamaçların bərkidilməsində əsas rol oynayan amillərdən biri kimi hesab edilir. Bunlar da yoxsa müəyyən qədər o yamaçların duzlaşdırılması vacib şərtlərdən biridir ki, həmin duzlar da torpaqda həddindən artıq sıxlıq yaradıb, su itkisinin müəyyən qədər qarşısını alacaq. Tamamilə deyil, burada müəyyən qədər su itkisinin qarşısını almaq mümkündür. Ona görə də su itkisini azaltmaq məqsədilə kanalın su ilə dolduraraq onun axmaz vəziyyətdə saxlayıb, müəyyən qədər natri xlorda saxlayırlar ki, bu da yamaçların daha çox duzlaşmasına səbəb olur və burada su itkisi müəyyən qədər qarşılanır. Tədqiqatlar göstərir ki, kanalın 1 kvadrat metr səhətinə 0,13 kg natri xlor duzu sərf edilir ki, bu da 10 mm qalınlıqda torpaq qatının möhkəm duzlaşmasına səbəb olur. Yəni, su keçirməməsi, su sızdırmasının müəyyən qədər qarşısının alınmasında böyük rol oynayır. Və kanalların dib və yamaclarının olmayanda poliətilen materiallarla örtülmək faydalı şəmsalını artırır. Bu, nəinki kanallarda, hətta son illərdə Şəmkir ərazisində istili kanalların suvarılmasında xüsusi su mənbəyi kimi hovuzlardan istifadə edilir ki, həmin hovuzların yamacları və dibi beton örtüklə deyil, bitum örtüklərlə deyil, belə göstərdiyimiz kimi poliətilen materiallarla örtülmüşdür ki, bu da həmin yerdə su itkisinin demək olar ki, qarşısını xeyli almış hesab olur. Ona görə də bu kimi tədbirlər aparmaqla həmin yerdə suvarma sistemlərində, yamaçlarında poliətilen materiallardan istifadə etməklə faydalı şəmsalını artırmaq və suvarma suyundan itkinin qarşısını müəyyən qədər alınması mümkün olar. Bütün bu meliorativ tədbirlərin həyata keçirilmə üsullarına görə göstərdiyim kimi meliorativ tədbirlər əsasən iki formada aparılır. Bundan biri hidrotexniki meliorasiya, biri isə agrotexniki meliorasiyadır. Hidrotexniki meliorasiya göstərdiyimiz kimi həmin tədbirlər sistemidir ki, burada
arazinin beton örtüklerle örtülmesi, kanalların yamaçlarının beton örtüklerle örtülmesi, bununla beraber müəyyən yerlerde su aşırıcı qurğuların qurulmasında beton örtüklerden istifadə edilirken, bunun her birisine hidrotexniki, meliorativ tedbirler aparılması yolunda xidmət edir. Bir de agrotexniki meliorasiya tədbirləri dikin, burada əsasən meşə meliorasiyasından, kimyəvi meliorasiyadan, mədəni texniki meliorasiyadan istifadə etməklə həmin hidrotexniki qurğuları müəyyən qədər effektliyini artırmaq mümkündür. Və bu da onu göstərir ki, effektiv meliorasiya, irrigasiya sisteminin istismar səviyyəsi ilə ölçülür. Məsələn, son illərdə ölkəmizdə meliorasiya və irrigasiya sistemləri müasir yüksək məhsuldarlıqlı maşın və mexanizmlərin tətbiqi ilə yanaşı yeni sənaye texnologiyaları əsasında tikilən etibarlı və uzun ömürlü tikintilərdən istifadə edilmişdir. Və meliorasiya və irrigasiya sistemlərinin istismarı üçün bir sıra istismar təşkilatları, yəni burada əsasən suvarma sistemlərinin istismarı, mexaniki suvarma idarələri, kanal və kollektorların hidroqovşaqları, vəsait, bu kimi subarçan və artsan quyuları, bu kimi təşkilatlar birbaşa meliorasiya və irrigasiya sistemlərinə xidmət edən əmin idarələrdir ki, bunlar suvarma sistemlərinin müasirləşməsində böyük rol oynayır. Və bununla bərabər qeyd etdik ki, kollektor drenaj şəbəkəsinin olduqca böyük əhəmiyyəti vardır. Kollektor drenaj şəbəkəsi nəinki suvarma sistemlərinin ətrafında, eləcə də meliorativ tədbirlər zamanı kollektor drenaj şəbəkəsindən daha mükəmməl, daha deməli stasionar istifadə edilir. Belə ki, kollektor drenaj şəbəkəsi suvarma sistemləri ilə bərabər meliorativ tədbirlər kimi şorlaşmış, şorakətləşmiş torpaqların yaxşılaşdırılmasında, izafi nəmliyi artıq olan bataqlaşmış torpaqların qurudulmasında kollektor drenaj şəbəkəsindən müəyyən qədər istifadə edilmişdir. Kollektor drenaj şəbəkəsi nəinki indi, ta qədimdən bu istifadə edilir. Məsələn, statistik məlumatlarda göstərilir və eləcə də ədəbiyyatda göstərilir ki, bu Orta Asiyada Buxara düzənliyində, Zərgəş məntəqəsində ilk dəfə Teymur kollektorun indiyədək qalmasıdır. Yəni, o vaxtdan bu kollektor drenaj şəbəkəsindən bu və ya digər dərəcədə istifadə edilmişdir ki, bugünkü gündə də həm ərazilərin qurudulmasında, həm şorlaşmış torpaqların yuyulmasında belə kollektor drenaj şəbəkəsindən istifadə edilir ki, bu da həm suvarma sistemlərinin, həm də meliorativ sistemlərinin əsas tərkib hissəsindən biri kimi qeyd edilir. Ümumiyyətlə, Respublika ərazisində belə kollektor drenaj şəbəkəsi əsasən Kür Araz ovarında, Mil Muğan düzündə, bunlar daha geniş şəbəkələr sistemi təşkil edir. Ancaq bununla yanaşı qeyd etdiyimiz kimi suvarma sistemlərinin ətrafında da daim olaraq belə kollektor drenaj şəbəkəsinin olmasına diqqət yetirilmişdir. Ümumiyyətlə son illərdə qeyd edim ki, belə kollektor drenaj şəbəkələrdə həm konstruksiyasına görə, həm onların tikilişlərinə görə müxtəlif formalarda olur. Kollektor drenaj şəbəkələrdə suvarma sistemləri kimi əsasən 3 konstruksiyada, 3 formada tikilə bilir. Yəni, açıq kollektor drenaj şəbəkələrindən istifadə edilir, qapalı kollektor drenaj şəbəkələrindən istifadə edilir və birgə şəbəkəli kollektor drenaj şəbəkələrindən istifadə edilir. Qeyd etmək lazımdır ki, suvarma sistemlərində olduğu kimi, açıq kollektor drenaj şəbəkələrində də açıq formada olduğundan müəyyən qədər torpaq itkisinə yol verilir. Torpaqdan istifadə əmsalı aşağı düşür. Ona görə də belə yerlərdə açıq kollektor drenaj şəbəkəsi həm də istismarı daha rahat olmur. Məsələn, aparmış tədqiqatlar göstərir ki, müəyyən qədər bu kollektor drenaj şəbəkələri düzgün istismar edilmədiyindən, vaxtlı-vaxtında təmizlənmədiyindən həmin kollektor drenaj şəbəkələri o törtüklərlə, suya davamlı bitkilərlə, qamışla, qarğı ilə və s. bu kimi bitkilərlə örtülür. Bu da onun istismarını müəyyən qədər aşağı salır. Bunun üçün müəyyən həddlərdə həm də həmin yerlərdə suya davamlı alaqotlar daha çox inkişaf etdiyinə, orada alaqotlar inkişaf edir, məsələn, qanqal, qamış, cığ və s. bu kimi alaqotları, bunlar müəyyən vaxtdan sonra külək vasitəsilə uçağın toxumları müəyyən ərazilərə yayılır. Bu da ərazinin bu və ya digər dərəcədə alaqotları ilə zibillənməsinə gətirib çıxardır. Ona görə də belə kollektor drenaj şəbəkələrinin yaxşı olar ki, dünya ərazisində olan təcrübələrdən istifadə edərək bu drenajların yamacları müəyyən qədər qara daşlarla örtülmüş olsun. Burada heç də tamamilə onun kanal kimi
beton örtülerle örtülmesi değil, müeyyen taşlarla o yamaçlar örtülmüş olsa, bu zaman hemen yerden su akımı, erozya prosesi bir o kadar da baş vermez. Neticede bu kolektör drenaj şebekesi hem de alak otları az olduğundan orada doğru düzgün demeli istismarı mümkün olar. Ona göre de qeyd etdiyimiz kimi, əsasən bu cür kolektör drenaj şəbəkələrindən, açıq kolektör drenaj şəbəkələrindən istifadə etmək, torpaqdan istifadə əmsalını müəyyən qədər qeyd elədiyimiz kimi aşağı salır. Ancaq burada qapalı drenajlardan da istifadə edilir ki, qapalı drenajlar üzərindən müəyyən qədər torpaq örtüyü örtdükdən sonra 50-60 cm hündüründə torpaq olduqdan sonra həmin ərazilərdə kənd təsərrüfatı bitkilərinin əkini üçün bu daha məqsəd uyğun hesab edilir. Və burada qapalı drenajların çəkiliş sxemi haqqında mən qeyd etmək istəyirəm. İlk növbədə əgər torpaq qazılıbsa, bunun üzərinə müəyyən qədər çınqıllar əlavə edilir. Çınqılların əlavə edilməsində əsas məqsəd odur ki, həmin yerlərdə sonradan qoyulmuş qapalı drenajların boruları, o gözlüklər orada dolmasın. Və kənarları deşikli olan xüsusi bu borular yerləşdirilir ki, bu borular vasitəsilə həmin drenajlara yığılmış su axıdılıb, digər yerlərə axmasına şərait yaradır. Ona görə də bunun üzərində müəyyən qədər qeyd etdiyimiz kimi 50-60 cm üzəri torpaqla örtülür ki, bu da torpaqdan istifadəyə şərait yaradır. Bəzi yerlərdə isə belə drenajlardan istifadə edəndə qeyd etdiyimiz kimi birgə şəbəkəli drenajlardan istifadə edilir. Birgə şəbəkəli drenajlarda yarısı açıq olduğu halda, yarısı isə qapalı formada olur ki, bunlar da torpaqdan istifadə əmsalında yenə də nizamlanmasına şərait yaradır. Yəni, o torpaqdan normal dərəcədə istifadə etmək mümkün olur. Bununla yanaşı, krot drenlərdən istifadə edilir. Həm suyun, deməli, artıq suların kənar edilməsində, həm də meliorativ sistemlər kimi krot drenlərdən istifadə edilir ki, krot drenlərdə belə deyək ki, torpağın alt hissəsini tamamilə kəsir, alt hissəsini kəsir və burada torpaqda hərəkət etmək üçün xüsusi boru var ki, həmin boru vasitəsilə torpağı deşərək kənarlara sıxlaşdırır. Bu da həmin yerlərdə suyun axıdılması üçün əlverişli bir şərait yaradır. Bu da onu göstərir ki, həmin yerlərdə artıq sular varsa, bu krot drenlərə toplaşaraq, buna Azərbaycanda götürəndə deşik drenlər də deyilir, bu drenlər əsasən suyun axıdılması üçün istifadə edilir. Yəni, kənarda həddindən artıq bataqlaşmış torpaqlar, izafi nəmliyi artıq olan torpaqlar varsa, oralarda olan sular həmin yerlər, deməli, krot drenlərlə kənarlaşdırılıb və sahənin kənarına axıdılır. Bununla yanaşı, şorlu şorəkət torpaqlarda, müəyyən qədər o bataqlaşmış torpaqlarda onların qurudulması üçün həm də üfüqi drenajlarla bərabər şaqılı drenajlardan istifadə edilir. Burada şaqılı drenajların yerləşdirilməsi üçün müəyyən qədər addabıda yerlərdə bu drenajlar yerləşdirir ki, bunun da özünün böyük əhəmiyyəti var. Burada qapalı drenləri müəyyən qədər biz sxemini göstərmişik. Düzdür, bu kiçik bir ərazidə belə bir qapalı dren qurulmuşdur. Ancaq bu böyük sahələrdə isə torpağın daha dərin qatına gedir ki, üst hissəsində isə torpaqdan müəyyən qədər istifadə edilməsi üçün şərait yaradılır. Burada da drenlərin, o şaqılı drenlərin qurulması üçün qeyd etdik. Şaqılı drenlər əsasən qurula bilər. Adda-budda sistemli və xətti drenlərdən asılı olaraq üç formada qurula bilər. Əsasən sistemli drenlərdir ki, bunlar müəyyən məsafələrdən asılı olaraq suvarılan şorlaşmış torpaqların drenajlaşdırılmasında istifadə edilir, yəni drenaj şəbəkəsində istifadə edilir. Bu zaman drenlər xüsusi sistemli şəkildə qurulur. Ancaq bəzi hallarda bunlar adda-budda drenlərdir ki, bu adda-budda bəzi yerlərdə, yəni bir yerdən, bir neçə metrdən bir bu qurulur. Burada əsasən drenaj şəbəkəsi ərazidə yalnız meliorativ cəhətdən əlverişli olmayan sahələr üçün layihələndirilir. Belə drenlər tək və ya bir neçə dren şəklində sahənin relyefcə alçaq yerlərinə yerləşdirilməsi məqsədə uyğun hesab edilir. Bir də var xətti drenlər. Xətti drenlər isə meliorasiya olunan ərazilərin daxilində və ya onun kənarlarında yerləşdirilir. Bu drenləri tətbiq etməklə məqsəd
əraziyə kənardan yeraltı su axımı varsa bunları tutmaq, onların hesabına quru suyunun qidalanmasına imkan verməmək, onları azaltmaqdan ibarət olmuşdur. Bütün bunlar onu deməyə əsas verir ki, istismar müddətinə görə drenlər əsasən həm müvəqqəti drenlərə, həm də daimi drenlərə bölünürsün. Bunların da özləri daimi drenlər daimi olaraq istismar müddəti torpaq qatının ayrı zonasından normal su duz rejimini nizamlanması üçün, suyun kənarlaşdırılması üçün, bataqlıq ərazilərin qurudulması üçün istifadə edildiyi halda müvəqqəti drenlər isə cari yuma dövründə, yəni bir yuma dövründə istifadə edilən drenlərdir. Bu drenlər əsasən şorlaşmış torpaqlarda daha çox qurulur, müvəqqət drenlər. Bir də bununla yanaşı bataqlaşmış torpaqlarda onların qurudulması üçün, tez bir zamanda suyun kənarlaşdırılması üçün qurulur. Ancaq müvəqqəti drenlər qurulan yerlərdə ərazidən asılı olaraq orada şorlaşmış torpaqlar varsa, bu şorlaşmış torpaqların yaxşılaşdırılmasında yuma tədbirləri aparılır. Yuma tədbirləri də o zaman aparılır ki, həddindən artıq ərazidə güclü şorlaşma baş verdikdə, belə yerlərdə dərin şum aparmaqla kənarlarında müvəqqəti drenlər təşkil edib, o torpaqda olan zərərli duzlar su ilə həll olunaraq həmin drenlərə axıdılır və drenlər vasitəsilə kənarlaşdırılır. Burada qeyd etmək lazımdır ki, suvarma sistemləri, suvarma mənbəyi kimi bu drenlərin çıxan sudan da istifadə edirlər. Ancaq drenlərdən çıxan sular həddindən artıq, minerallığı artıq olduğundan, zərərli duzların miqdarı olduğundan bu sudan suvarmada istifadə edilməsi bir o qədər məsləhət bilinmir. Ancaq biz əvvəlcədən qeyd elədik ki, Respublikamız su ilə qıt təmin olunmuş, az təmin olunmuş ölkələrdən biridir. Ona görə də müəyyən ərazilərdə suvarma suyu çatışmayanda həmin kollektor drenaj şəbəkəsindən çıxmış sulardan su mənbəyi kimi suvarma suyunda istifadə edilir. Nə vaxtı? Ancaq bir şərtlə bunu istifadə etmək mümkündür. O vaxt ki, həmin ərazidə müəyyən qədər şirin su ilə onların minerallığı aşağı salınsın, minerallığı aşağı salanda duzluq aşağı düşür və nəticədə bu sudan suvarma mənbəyi kimi kənd təsərrüfatı bitkilərinin suvarılmasında əsasən də duza davamlı bitkilərin suvarılmasında, yem bitkilərinin suvarılmasında bu kimi tədbirlərdən istifadə etməklə ərazini suvarırlar. Ancaq çalışmaq lazımdır ki, əgər belə su mənbələrindən suvarma suyunda istifadə edilirsə, bu zaman həmin suyun həm minerallığı aşağı düşməklə bərabər, həm də ondan sonraki suyu, yəni növbəti suvarmanı aparanda tamamilə təmiz, şirin sulardan istifadə edilsin. Əgər bunlar istifadə edilməzsə, bu zaman həmin ərazilərdə təkrar şorlaşmalara məruz qalacaqdır ki, bu da ərazinin bu və ya digər dərəcədə tamamilə deməli, pis vəziyyətə düşməsinə gətirib çıxardır. Ümumiyyətlə, drenaj sistemləri kənd təsərrüfatının aşağıdakı məsələləri həll etmək üçün əsas tədbirlər sistemindən biridir. Yəni, torpaqları su, duz, hava və qida rejimi ilə, temperatur rejimi ilə normal dərəcədə təmin etmək üçün belə kollektor drenaj şəbəkələrinin qurulması vacib şərtlərdən biri kimi hesab edilir. Bununla yanaşı, torpaqların münbitliyinin intensiv bərpa etmək, sabitləşdirmək, onun münbitliyini müəyyən qədər artırmaq üçün kollektor drenaj şəbəkələrindən istifadə edilir ki, bu da göstərdiyimiz kimi həmin ərazilərdə o torpağın duzluğunu aşağı salmaqla, yenidən orada bioloji rekultivasiya tədbirləri aparmaqla o torpaqlarda münbitliyin artırılmasına şərait yaradılır. Yəni burada duza davamlı bitkilər əkməklə, kökü daha dərinə gedən bitkilər əkməklə torpağın münbitliyinin artırılması müəyyən qədər normallaşır. Digər tərəfdən kənd təsərrüfatı bitkilərinin yetişkənliyinin sürətləndirilməsində, məhsul yığımının tezləşdirilməsində, məhsuldarlığın artırılmasında bu və ya digər dərəcədə drenaj şəbəkələrinin çəkilməsinin böyük əhəmiyyəti vardır. Kollektor drenaj sularının kənd təsərrüfatı bitkilərinin suvarılmasında müəyyən qədər qeyd etdik ki, istifadəyə yol verilir. Bu da onun minerallarının aşağı salınmasında əsas rol oynayır. Bununla yanaşı suvarma, qurutma, yuma sistemləri kimi həmin kollektor drenaj şəbəkələrindən bu və ya digər dərəcədə istifadə edilməsi vacib şərtlərdən biri kimi hesab edilir. Lokal sahələrdə meliorativ
qorunma işlərini aparmaq üçün, qurutma tədbirlərini həyata keçirmək üçün, bataqlaşmanı qurutmaq üçün bu və ya digər dərəcədə göstərdiyimiz kimi drenaj şəbəkələrindən müəyyən qədər istifadə edilir. Bununla bərabər ərazidə sel, su basma, daşqınlardan qorumaq üçün bu və ya digər dərəcədə drenaj sistemlərindən istifadə edilir ki, bu da həmin ərazilərin mümkünlüyünün müəyyən qədər artırılmasına bu və ya digər dərəcədə böyük rol oynayır. O cümlədən su hövzələrinin, o cümlədən çayların, güllərin, göllərin, dənizin və s. su obyektlərini çirklənmədən mühafizə etmək üçün bu drenaj sistemlərindən istifadə edilir ki, həmin qeyd etdiyimiz kimi o drenaj suları, toplanmış drenaj suları kollektorlar vasitəsilə kənarlaşdırılır və təmizlənərək ondan müəyyən qədər həm də minerallığını aşağı salmaqla müəyyən qədər qeyd etdiyimiz kimi suvarmada istifadə edilməsinə icazə verilir. Və bununla yanaşı drenaj sistemləri su və torpaq ehtiyatlarından səmərəli qənaətlə istifadə edilməsində olduqca böyük rol oynayan əsas amillərdən biri kimi hesab edilir. Bütün bunlarla yanaşı qeyd etmək lazımdır ki, suvarma sistemlərini düzgün, müasir formada bərpa edilmiş edilsə, bu həm suvarma sistemlərinin faydalı işləmsalını artırar, həm suvarma suyundan itkinin qarşısını alar və nəticədə kənd təsərrüfatı bitkilərini suvarma suyu ilə normal dərəcədə təmin edə bilər ki, bu da kənd təsərrüfatı bitkilərinin yüksək və keyfiyyətli məhsul əldə edilməsində əsas rol oynayır. Çünki suvarma olmadan kənd təsərrüfatı bitkilərindən yüksək və keyfiyyətli məhsul əldə etmək mümkün deyildir. Belə ki, torpaqda olan qida maddələri müəyyən qədər suda həll olmuş halda, məhlul halında bitki tərəfindən mənimsənilir ki, bu da mütləq o bitkilərin suya olan tələbatının ödənilməsini göstərir. Bəzi yerlərdə isə bitkilərin suya olan tələbatı, atmosfer çöküntüləri, qurum suları tərəfindən ödənilir ki, belə yerlərdə də dəmiyə əkinçiliyin, deməli, kənd təsərrüfatı bitkilərinin becərilməsi üçün verişli bir mühit olur. Bir, iki, üç dəqiqə vaxtımızda qalıb, buna görə də suala görə dayandırıram mühazirəni və diqqətinizə görə